yol göstər. Əcəb xalım var imiş tərsinə də. Gözəlliklər tək-tək çıxır aşkara. Xoş vaxtına düşüb qələm çəkəndə. Heç nə əksiltməyib, şükür muxtara. Mələklər darayıb qara tellərin. Nabatdan yonulub şümşad əllərin. Sənin tək gülərüz, gözəl dilbərin. Hüsnündə eyib yox, adam axtara. Deyirlər xalların olur xatası, sirlidir zarun yeni butası. Bir dəryasan, naməlum çox adası, səyyah naşı çətin tapıb qurtara. 24-11-2009 Bakı